Yeni evlənən Alma xanımla foto. Əvvəla kanala abunə olun, videonu bəyənməyi unutmayın. Heydər Əliyev Fondu, Azərbaycan Dövlət Televiziyası, Mədəniyyət və Turizm Nazirliyi və Mədəniyyət Fondunun birgə təşkil etdiyi 6-cı muğam müsabiqəsinin qalibi, Grand Prix mükafatının sahibi Alma xanım Əhmədli sosial mediada paylaşımı ilə diqqət çəkib. Dig az xəbər verir ki, Almaxanım Əhmədli Instagramda yeni fotosunu paylaşıb. Qıf açı fotoda görünüşü ilə diqqət çəkib. Qeyd edək ki, Almaxanım Əhmədli şair Vüqə Rəhmədin qızı, müğənniz İzzət Bağirovun bacı qızıdır. Sözü gedən fotosunu sizlərə təqdim edirik.